Azərbaycan humanitar problemlərlə bağlı məsələlərdə xoş məram nümayiş etdirir. Hərbi əməliyyatlar başa çatandan sonra biz müharibənin yükünlərini əsasən bizdə olan bütün hərbi əsirləri vermişik. Hərbi əməliyyatlar başa çatandan sonra bu 6 ay ərzində biz işğaldan azad edilmiş ərazilərdə həlak olmuş 1600-ə yaxın erməni hərbi qulluqçusunun məyitlərini Erməni tərəfə təhvil vermişik. Bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev mayın 10-da Rusiya Federasiyasının xarici işlər naziri Sergey Lavrovun başçılığı etdiyi nümayəndə heyəti ilə görüşü zamanı deyib. Müqayisə üçün deyim ki, I Qarabağ müharibəsindən sonra bütün işğal illəri ərzində Erməni tərəfi itkin düşmüş Azərbaycanlı hərbi qulluqçulardan heç birinin meydını bizə verməyib. Bizdə belə hərbi qulluqçuların sayı isə 4000-ə yaxın olub. Bildiyiniz kimi biz hadisələrin gələcək inkişafının humanitar aspektini nəzərə alaraq Ermənistan Respublikasının işğaldan azad edilmiş ərazilərində avtomobil yolu boyunca yerləşən yaşayış məntəqələri arasında maniyəsiz kommunikasiyanı təmin edirik. Bu gün həmin avtomobil yolunun 20 kilometrdən çox hissəsi erməni vətəndaşlarının istifadəsindədir və bu məsələdə heç bir maneə və ya çətinlik yoxdur. Bu da Azərbaycan tərəfinin xoş məramının təzahürüdür. Bildiyiniz kimi Rusiya tərəfinin təklifinə və Azərbaycanın razılığına əsasən uzun müddət mənim fikrimcə 1 ay ərzində Rusiya arasında təmir işləri ilə əlaqədar Rusiyadan Ermənistana, qaz, Azərbaycan ərazisindən nəql edilib. Bu da münaqişədən sonrakı vəziyyətin normallaşmasına yönəlmiş xoş məram jesti idi. Prezident həmçinin bildirib ki, Ermənistanda baş verən proseslər O cümlədən Azərbaycanın beynəlxalq aləmdə tanınmış ərazisinin bir hissəsinin yenidən işğal etməyin mümkünlüyü barədə müxtəlif siyasi qüvvələrin bəyanatları, revanşizm qorxusu verən bəyanatlar əlbəttə ki, çox təhlükəlidir və ilk növbədə Ermənistan üçün təhlükəlidir. Ona görə ki, bu nifrət və Azərbaycanofobiya siyasətinin nəyə gətirib çıxarmasını ikinci Qarabağ müharibəsi əyani şəkildə nümayiş etdirdi. Buna görə də biz Rusiya ilə, bizim strateji tərəfdaşımızla bundan sonra da qarşılıqlıla əlaqəli şəkildə regionda vəziyyətin normallaşdırılması üçün fəal iş aparmağa ümid edirik. Hərbi baxımdan biz vəziyyətin artıq normallaşmış hesab edə bilərik. Lakin siyasi İqtisadi, nəqliyyat və gələcək qarşılıqlı fəaliyyətin başqa aspektləri baxımından əlbəttə hələ çox iş görülməlidir. Təbii ki, biz ümid edirik. Rusiya bizim dostumuz, strateji tərəfdaşımız, qonşumuz kimi, sülh məramlıları bu gün Azərbaycan arasında olan ölkə kimi, bundan sonra da gərginliyin azaldılmasına və Erməni tərəfindən daha ayıq yanaşmasının üstünlüyünə şərait yaradacaq. Bizim iki tərəfli münasibətlərimizə gəldikdə isə bir daha deyirəm. Mən əminəm ki, Cənubi Qafqazda yaranmış yeni vəziyyət artıq bu gün bizim münasibətlərimizə yeni xüsusiyyətlər verir. Biz yaxın qonşular, mehriban dostlar kimi aktiv fəaliyyət göstəririk və bu sıx əlaqələrimiz sizin bugünkü səfəriniz buna daha bir sübutdur. Qoşulma məhərakatında Rusiyanın müşahidəçi statusu mövzusuna da toxunan prezident qeyd edib ki, Azərbaycan Rusiyanın qoşulma məhərakatında müşahidəçi statusu almasına kömək edəcək.